Sis xəbərlərə 100% təbii doğma çay Azərçayın baş sponsorluğu ilə baxırsınız. Hər birinizi salamlayıram. Hoş gördük dəyərli izləyicilər. Sülməramlı kontingentin komandanı adı ilə Qarabağə gəldiyi ilk gündən Erməni təəssüb keçdiyini gizlətməyən general Rüstəm Muradov öz missiyasını başa vurdu. Onu Cənub hərbi dairə komandanının məvini Aleksey Avdeyev əvəz eləyəcək. Sıravi Azərbaycanlının yaddaşında ad və soyadından, millətindən, dinindən daha çox separatçıların başçısı Arayqarutunyanla aşiq məşuq kimi sarılıb qucaqlaşması ilə, öpüşməsi ilə qalacaq bu generalın fəaliyyətindən yəqin ki, Rusiya rəhbərliyi razı qalıb. Elə separatçılar və Ermənistan rəhbərliyi də həmçinin Çünki onun rəhbərliyi ilə mövcud şərtlər daxilində bir tərəfdən Rusiya silahlı qüvvələrinin bu əraziyə rahatlıqla yerləşdirilməsi, digər yandansa Ermən ordusunun Rəssiyə aparatçıların tör döküntülərinin hər cür təminatı sahəsində bir sıra işlər görülüb. Hələ sülh məramlarının necə Ermən əhalisinin qulluğunda durmasını, azqala qarşılarında diz söküb Qarabağın qalan hissəsindən qaçmamağa yalvarmaları, qaçanlarınsa geri qayıtması üçün dəridən qabıqdan çıxmalarını demirik. Rus əskirlərinin Qarabağdakı xidmətlərinə dair bəzi kadrlara baxanda onların az qala ermənlərin uşaq bezlərini belə yumağa hazır olduqları təsəvvürü yaradır. Əslində bütün bu proses hər zaman özünü qəlib, qəhrəman, qürurlu ordu kimi təqdim etməyə çalışan Rusiya silahlı qüvvələrinə heç də başucalığı gətirən mənzərə yaratmır. Ötən gün Erməni mətbuatının əsas gündə mövzularından biri Muradovun geri çağırılması və onun İravana səfəri oldu. Beləcə Qarağaqdakı missiyasını başa vuran Muradov Rusiyaya qayıtmazdan öncə Ermənistanın Müdafiə Naziri Arşaq Karapetyanın huzuruna gedib. Bu haqda məlumat yayan Erməni mediyası tərəflərin sülh məramlı missiyə Ermənistan-Azərbaycan sərhədindəki vəziyyətlə bağlı məsələləri müzakirə etdiyini yazıb. Belə təəssürat yaranır ki, Qarağaqdan getməyə hazırlaşan Rusiya generalı Ermənin naziri qarşısında özünün fəaliyyəti ilə bağlı hesabat verməyə gedib. Hansı ki, bu general başdolmaqla Rus silahlı qüvvələri beynəlxalq birliyin, o cümlədən də Rusiyanın rəsmi tanıdığı Azərbaycan ərazisində yerləşir. Bu səbəbdən həmin bu general əslində İravana yox, ilk növbədə Bakiyə gəlməli və burada Zakir Həsənova hesabat verməli idi. Laçin təbii ki Moskvadaci rəhbərliyin təlimatı ilə hərəkət edən Muradov Rusiyanın Ermənistandakı səfirliyinin hərbi atəşəsi ilə birlikdə Erməni nazirin qəbuluna gedir və bununla bir daha hansı tərəfin yanında olduğunu, kimə dayaq durduğunu göstərmiş olur. Eyni zamanda bu Rusiyanın beynaq hüquqa görə sülh məramlı missiyadan tərəb olan birtərəfli prinsipindən çox-çox çox uzaq olduğunu, ən pis isə ərazisində yerləşdiyi dövlətə qarşı saymaz yana münasibət göstərdiyini, onunla hesablaşmaq istəmədiyini göstərir. Maraqlıdır ki, demək olar ki, Muradovun İravana səfərinə parallel olaraq Rusiyanın ATƏT-in Minsk qrupundakı həmsədri İqor Xovayev Qondarma qurumun başçısı Aray Karutunyanla rəsmi görüş keçirib. Yəni bir növ separatçıların başçısı bir Rusiya rəsmisinin qucağından düşüb digənini qucağına minir. Cəhat generaları ilə, cəhat diplomatları ilə qucaqlaşır. Bu da Rusiyanın Qarabağda yürütdüyü siyasətin nəyə, kimlərə xidmət etdiyinin, nəyən üzərində qurulduğunun açıq təzahürüdür. Və bütün bunlardan sonra həmçinin Qarabağdakı erməni silahlarını oradan radd etməyə əvəzinə silahlandırıb təlim keçməklə məşğul olan 10 Noyabr sazişinin bir neçə bəndini yerinə yetirməkdən boyun qaçıran Rusiya Azərbaycan ərazisindəki missiyasına rəsmi Bakıdan tam hüquqi legitimlik almaq istəyir. Halısı ki, beynəhaqq hüququn normalarına görə sülh məramlar ərazisində olduqları dövlətlərin qanunlarına istinasiz olaraq əməl etməli və icrasına görə məsuliyyət daşımalıdılar. Rusiya sülh məramları bunu eləyirmi? Yox. Eləsəydi, Ermənlilər tarix boyu olduğu kimi bu gün də rusun arxasında gizlənib Azərbaycanə güllə atmaz idi. Bir sözlə Rusiya hər addamıyla sülh məramı adına layiq ola bilmədiyini göstərir. Göstərir ki, onunla heç vaxt sülh məramlı olmayıb və ola bilməz. Çünki imperiya niyyəti məramı ilə sülh məramlı missiyası bir yerə sığmır. Bu isə onun Azərbaycanda uzunmüddətli mövcudluğunu mümkünçüləşdirir. Azərbaycan Qarabağdakı suverenliyini bərqərar eləmək üçün beynəlxalq hüququn eyni zamanda 10 Noyabr bəyanatının yaratdığı öhdəliklərdən çıxış eliyərək şərtlər irəli sürüb. Rusiya isə onları qəbul etmir. Öz mövqeyini rəsmi Bakıya qəbul etdirmək üçün müxtəlif təxribatlara əl atır. Amma Azərbaycan rəhbərliyinin sərgilədiyi mövqe ondan xəbər verir ki, sülh məramlarının mandatına dair Moskvanın istədiyi şərtlər daxilində razılıq imzalanmayacaq. Qadər ki, Muradov olmur, Avdeyev olsun, Ivanov olsun, fərqləmir. Onların hamısı bir gün özləri də çox uzaqda olmayan bir gün şələ külələrinə götürüb gəldikləri kimi Azərbaycandan gedəcəklər. Mütləq gedəcəklər. Buna inanmayanlar ola bilər, amma cəmi birlər avval da belə tezliklə Qarabağ'ın böyük hissəsinin azad olunacağına, şihadacır düzündə yallı gedəcəyimizə inananlar çox deyildi. Deputat Erman Məmmədovsa təəssüflə qeyd eləyir ki, Rus hərbi kontingentinin sülm məramlı adı ilə ərazimizə daxil olduğu gündən bu günədək sadəcə Ermənin məramlılıq missiyası həyata keçirir. Ciddicə də bu məsələni gücləndirir. Təbii ki, bu da Azərbaycan tərəfindən böyük narazılıqla qarşılanır. Mən istəmirəm ki, dediklərim Azərbaycan-Rusiya münasibətinə bir kölgə salsın, soyuqluq gətirsin. Lakin həqiqət ondan ibarətdir ki, Rusiyanın bizim ərazimizdə olan hərbi kontingenti həmin ərazilərdə 1991-ci ilin sentyabrından yaradılmış separatçı rejiminə himayədarlığ edir. Onunla əməkdaşlıq edir. Bu oazma şimi Ermənistan dövlətinə aid müəyyən hərbi birləşmələrin tör törə tüküntülərinin Azərbaycan ərazisində qalmasına şərait yaradır. Əgər belə deyilsə, siz vasitəçi dövlət kimi 10 noyabr bəyanatındakı bəndlərə əsasən ötən 10 ay ərzində zəhmət çəkib cinayətkar qurumu onlara və Ermənistan dövlətinə aid silahlı tör törə tüküntüləri ərazimizdən çıxarmalı idiz. Bu sizin öhdəliyinizə düşürdü. Amma bunu eləmirsiniz. Əksinə dediyim qüvvələrin yeganə təminat-təçizat yolu olan Laçın dəhlizindən onlara silah, sursat, ərzaq, yanacaq daşımasına şərarə gələdirsiz. Rusiya sülh məramları münaqişənin sönməsində əsla maraqlı deyil. Əksinə hal olmaması üçün əl altından işlər görürlər. Belə olan halda Azərbaycan təbii ki, bunların qarşısını almaq üçün tədbirlər görməlidir. Və görəcəyik də. Hicmət Hacıyev müəllim bu məsellərə toxunub, bizim bilmədiyimiz bəzi məqamlar var. Dövlətlər dövlət başçıları arasında müzakirələr gedir. Mövcud durumun qarşısı alınsın deyə. Əks təqdirdə həmin qüvvələr Azərbaycanın müstəqilliyi üçün böyük təhlükə mənbəyinə çevriləcək. Çünki bunlar gəldikləri gündən hara da erməni varsa, onlara pul, çörək verəcəklərini, məktəb tikəcəklərini deyərək tapıb gətirdilər. Ağıb bu sülh məramlarının işi deyil. Sənin nə işinə qalıb ki, cəmiadı ordan-burdan yığıb gətirirsən? Humanitar yardım adı ilə 100 milyonlarla pul xəzliyirsən. Deyirlər ki, sülmərəmların sayı 1960 nəfər olacaq. Ancaq onların böyür başında bu müddət ərzində xidmət personalı Rusiyanın Baş Nazirliklərinin, Rusiya Səhiyyə Nazirliyinin, Təhsil Nazirliyinin və Fövqəladə Hallar Nazirliyinin 7-8 min əməkdaşı gəlib oraya yığılıb. Axı bu razılaşmada dəyişiklik olunmamışdı. Siz nə eləmək fikirlindəsiniz? Bu suala cavab vermək lazımdır. Am söhbətimiz diqqətə çatdırıb ki, konkret olaraq sülh məramlıq missiyasına aid olan məsələlər var və bunlar beynəlxalq hüquqda öz əksini tapır. BMT-nin müvafiq sənədlərində əks olunub. Onlar bundan qırağa çıxmamalıdılar. İkincisi, belə canı yananlıqla humanitar yardım göstərən, evəşik tikən, müharibə dövründə qaçıb-gədən ermənləri təzədən oraya yerləşdirəndilərsə, bunu 30 ildə bizə niyə eləmədilər? 30 ildir məni evəşiyimdən qovublar. Mənim kimi Xocalıdan, Xan kəndindən, Ağdərədən didərgin düşmüş 10 minlərlə insan var. Bizi niyə qaytarmır? Bu 30 ildə bizə niyə Ermənistan yardım göstərmədi? Mənim evimə niyə Erməni gətirib yerləşdirir? Mən öz doğma yurduma qayıtmaq istəyirəm. Sən əgər ədalətli sülh məramlısansa, niyə mənim qayıtmağımla məşğul olmursan? Niyə məcburi köçkünlərin haqqını, hüququnu tapdalayırsan? İndi 10-15 000 nəfərin ərzində qaçıb gedən cinayətkar işğalçı Ermənnin qayğısına qalırsan, amma biz yada düşmürük bu ədalətsizlikdir. Bizə elə sülh məramlıq lazım deyil. Dəli izləyicilər, xəbər verdiyim kimi, sentyabrın 6-sından Azərbaycan və Türkiyə hərbi çıxələri Laçında birgə hərbi təlimlərə başlayıb. Siyasi şərhçi Asif Nərmanlı deyir ki, bu təlimlər rəsmi Ankara və Bakının işğaldan azad olunmuş ərazilərdə hərbi müstəvidə ilk brigad dımıdır. Həmçinin işğaldan azad olunmuş ərazilərdə ilk hərbi təlim məsləcağında keçirilir. Bu iki amil özündə mühüm mesajlar ehtiva eləyir. Türkiyə bu təlimlərlə Qarabağda bundan sonra hərbi müstəvidə baş verə biləcək proseslərdə Azərbaycanla birgə hərəkət eləyəcəyini əyani şəkildə göstərir. Həmçinin Bakı-Laçın dəhlizinə regional nəzarəti gücləndirir. Türkiyə ilə birgə təlimlərin dəhlizin keçiyi bölgədə keçirilməsi Azərbaycanın bu nəzarətdən geri çəkilməyəcəyi, əksinə daha da artıracağı deməkdir. Və təlimlər bu prosesdə ölkəmizin əlinə gücləndirməyə hesablanıb. Təlimlər həm də bir həftə öncə Laçın dəhlizində təhlükəsizliyi təmin etmək və puah hücumlarına qarşı təlim keçirən rus sülh məramlarına cavab hesab oluna bilər. İki ölkənin Bakıda sentyabrın 2-sində başlayan və 12-sinə qədər davam edəcək hərbi təlimləri paralel şəkildə azad edilmiş ərazilərə də köçürülməsi diqqət çəkir. Azərbaycan diplomatik masada tələblərində israr edir və təlimlərlə hərbi varianta da hazır olduğunu nümayiş etdirir. Xəbərləri 100% təbii doğmaçay Azərçay təqdim etdi.